Qardaş, keyfiyyətinə görə qiymət çox ucuzdur, həddindən çox artıq ucuzdur. Deməli, S-dən 2XL-ə qədər bütün razmerlər var. Gördüyünüz bomberlərin qiyməti Brent Sport Həzəstanovda 35 manat. Ferrari'nin belə gözəl modeli süni dərdi uşaqlar. Tiftilənmir, eləmir. Alırsan, razı qalırsan. Bundan əlavə yeni Nike Tech modelləri gəldi. Nike Tech'in yeni sezonlarının qiyməti 65 manat. Köhnə sezonların qiyməti 55 manat. Köhnə sezonlarda sabahki videoda inşallah göstərəcəm. Boz rəngi, qara rəngi. Və burada sizə göstərirəm poloların hoodie modelini. Qiymətləri neçədir? 25 manatdır. Qalın üçplikdir. Bunların şalvarları da var. Denim ters dəstləri dəst şəkildə 45 manat, tək-tək 25 manat. Krasovkalar A-klass, premium klass, poloların qiyməti 25 manat. Nike modelləri 35-40 manat, ən bahasının qiyməti 40 manatdır. Sonra Puma sudələrinin XL razmerinin qiyməti 30 manatdır, ağ rəngi də var. Gördüyünüz vitrovkalar da endirmə saldı uşaqlar. Qiymətləri neçəyə? Tək qiymət 30 manat. Buranı göstər zəhmət olmasa, 30 manata gəlib bu qiymətlərdən yararlana bilərsiniz.